günler. Vaxtınız xeyir, hörmətli tamaşaçılar. Space Xəbərin saat 14 buraxılışına baxırsınız. Studiyada İlknur Aşurovada əvvəlcə ölkə və dünya gündəmindən əsas xəbər başlıqlarına nəzər salaq. Yenə də erməni təxribatı, mövqeylərimiz ateşə tutuldu. Turaz Qartalı 2022 təlimi başa çatdı. Ağdaşda narkotik vasitəyə görə dəstə tutuldu. Qəzalı vəziyyətdə olan yaşayış binasının sakinlərinin həyatı təhlükədədir. İndi isə daha ətraflı. Ötən sutka ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Kəlbəcər rayonunun Zəyli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Azərbaycan ordusunun bölmələri adekvat cavab tədbirləri görüb. Azərbaycan və Türkiyə Hərbi Hava Qüvvələrinin iştirakı ilə ölkəmizdə keçirilən Turaz Qartalı 2022 birgə taktiki uçuş təlimi başa çatıb. Hərbi pilotlarımız qardaş ölkənin pilotları ilə birgə verilən tapşırıqları peşəkarlıqla yerinə yetiriblər. Təlimdə plana uyğun olaraq şərti düşmənin hava və yer hədəfinin məhv edilməsi, kiçik və orta hündürlükdə çətin pilotaj və döyüş manevrləri eləcə də müxtəlif epizodlar üzrə digər tapşırıqlar icra olunub. Sonda qarşılıqlı hədiyyələr təqdim edilib. Dünya səyyahlarının Qarabağ və Şərqi Zəngəzur səfəri davam edir. 3 gündə Azərbaycanda olan xarici turistlər bugün Zəngilanın Ağalı kəndinə gediblər. Səyyahlara Prezidentin Zəngilan üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev Ağıllı kənd konsepsiyası əsasında salınan kənd haqqında ətraflı məlumat verib. Daha sonra kənd sakinlərinin evində qonaq olan bir qrup səyyah, kəndin yeni sakinləri ilə həmsöhbət olub. Zəngilandan sonra səyyahlar Cəbrayla səfər ediblər. Rayon ərazisində dağılan evlərə baxış keçirilib. Aparılan yenidən qurma işləri ilə bağlı xarici turistlər məlumatlandırılıb. Bugün Abşeron rayonunun Masazır kəndindəki Zəngilan şəhərciyindən Ağalıya 6-cı köç karvanı yola salınıb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü Ağalı kəndlərinin hər birinin sakinləri var. Doğma ata-baba yurduna köçən Zəngilanlıların yola salma mərasimində qaçqanların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Zəngilan rayon icra hakimiyyətinin rəsmiləri iştirak ediblər. Daha 62 nəfər, 13 ailə daimi məskunlaşmaq üçün Dövlət Komitəsinin ayırdığı nəqliyyat vasitələri ilə Ağalı kəndinə yola düşüb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü Ağalı kəndlərinin hər birinin sakinləri var. Mövcud qanunvericiliyə əsasən məcburi köçkünlər daimi yaşayış yerlərinə qayıtdıqdan sonra 3 il müddətində dövlətin onlar üçün müəyyən etdiyi sosial müdafiə tədbirlərindən yararlana biləcəklər. Evlərin bölgüsü məcburi köçkünlərə şəffaflıq və ədalətlilik prinsipləri əsasında püşkətma ilə aparılıb. Püşkətma bir müddət bundan əvvəl Dövlət Komitəsinin Repatriasiya Departamentində keçirilib. Qeyd edək ki, bu qaydır Ağalı kənd sakinlərinin, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən yeni yaşayış sahələrinə köçürülməsinin ikinci mərhələsinin yekunudur. İndiyədək 66 ailə, 326 nəfər Zəngilan rayonunun Ağalı kəndinə köçürülüb. Fariz Osmanlı, Səbinə Siyablı, Bəkir Həşimov, Space Xəbər. Bəli, biz bu sevinci, bu qələbəni canını vətəni yolunda qurban verən qəhrəmanlarımızın sayəsində yaşayırıq. Həmin qəhrəmanlardan biri də Eynullah Lətifovdur. Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak edən Eynullah Xocavənd rayonunda döyüş tapşırığını yerinə yetirərkən mərminin partlaması nəticəsində şəhidlik zirvəsini ucalır. Yaşasaydı, 21 yaşını qeyd eləyəcəkdi. Qubanın 2-ci Nüqərli kəndindən olan Eynullah Lətifovun hərbi xidmət dövrü vətən müharibəsinə təsadüf edib. O da mərd oğullarımız kimi döyüşlərə qatılıb. Qəhrəman əsgər əvvəlcə Füzuli cəbhəsində savaşıb. Bu döyüşlərdə yaralansa da savaş meydanını tərk etməyib. Sonrakı döyüş yolu Cəbrayıl və Xocavənd istiqamətində olub. Düşmənlə savaşda şücaəti ilə seçilən Eynullah Lətifov oktyabrın 19-unda Xocavənd rayonunda döyüş tapşırığını yerinə yetirərkən düşmən mərmisinin partlaması nəticəsində şəhidlik zirvəsinə ucalıb. Şəhidimizin ən böyük arzusu Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun yolunu gedərək şücaət göstərmək və elə şəhid olmaq olub. O həmişə özünü mübariz kimi reallığa çalışırdı. O, əskər getdiyidə 3 ayında mübarizin silahını aldı. 3 ayında təlim keçdi. Dedi ki, mən mübariz olacam, hələ də oldu.
Bütün şəhidlərimiz kimi onun da xatirəsi daim əziz tutulur. Şəhidimizin doğum günündə məzarı ziyarət edilib. Yaşadığı kənddə adı küçəyə verilib. Xatirəsinə inşa olunan abidə kompleksinin açılışı olub. 19 oktyabr 2020-ci il tarixdə artıq döyüşlərin ən aktiv olan bir günündə Quba rayonunun 2-ci Nigədi kəndində olan bizim qəhrəman döyüşçümüz Şəhid Eynulla Niyətullah Lətifovun da biz şəhid xəbərini aldıq və şəhidimizin, qəhrəman döyüşçümüzün ərazidən çıxarılarkən üzərindəki bayrağı da biz onun üzərində olduğunu şahid olduq. Şəhid bacısı qardaşının qanı üzərində olduğu bu bayrağı daim uca tutacaqlarını və qoruyub saxlayacağını deyib. Bu bayraq bizim üçün bir müqəddəs, əlbəttə ki, bu qardaşımın ev muzeyində, onun ocağında hər zaman asılıb. Hətta onun üzərində onun qəlpəsinin izləri var, gülləsinin. Əlbəttə bu bayraq ömrümüzün boyunca onu yaşatacağıq. Şəhid Eynulla Lətifov Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə Xocavəndin azad olunmasına görə vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif olunub. Emin Vaqifoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Quba. Türkiyədə ağır yol nəqliyyat hadisəsi olub. İstanbulun Avcılar Şükrü bəy dayanacağı yaxınlığında baş verən qəzada 4 tramvay toqquşub. İstanbul valisi yaralı sayının 99-a çatdığını bildirib. Rusiya və Türkiyə prezidentləri Şanxay Əməkdaşlıq Təşkilatının Səmərqənddə keçiriləcək sammitində görüşəcəklər. Avropa Komissiyası, Kiyev Hakimiyyəti və Dünya Bankı isə Ukraynanın bərpasına lazım olan vəsait hesablayır. Ukrayna prezidenti Vladimir Zelenski Türkiyənin Baykar şirkətinin rəhbəri Haluk Bayraqdarı qəbul edib. Bu və digər xəbərlər barədə daha ətraflı xarici xəbər blokunda. Rusiya və Türkiyə prezidentləri Şanxay Əməkdaşlıq Təşkilatının Səmərqənddə keçiriləcək samitində görüşəcəklər. Bu barədə jurnalistlərə Rusiya prezidentinin mətbuat katibi Dmitri Piskov bildirib. Rusiya prezidenti Vladimir Putin və Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan digər məsələlərlə yanaşı Qara Dəniz limanlarından taxıl daşınmasını da müzakirə edəcəklər. Kremlin nümayəndəsi vurğulayıb ki, hazırda taxıl yüklənmiş yalnız 2 gəmi yoxsul ölkələrə gedib. Müzakirə olunacaq digər mövzu isə Rusiyanın ərzaq məhsullarının beynəlxalq bazarlara çatdırılmasıdır. Avropa Komissiyası, Kiyev Hakimiyyəti və Dünya Bankı Ukraynanın bərpasına lazım olan vəsaiti hesablayıblar. Onların qiymətləndirilməsinə görə bu məbləğ 349 milyard dollar təşkil edəcək. Qeyd olunan rəqəm 3 tərəfin cümə günü Avropa Komissiyasının saytında dərc olunmuş birgə bəyanatında yer alıb. Ukrayna hökuməti Avropa Komissiyası və Dünya Bankı tərəfdaşları ilə birgə Ukraynanın yenidən qurulması və bərpası üçün lazım olan vəsaiti 349 milyard dollar həcmindən qiymətləndiriblər. Müharibə davam etdiyi üçün yaxın aylarda bu rəqəmin artacağı gözlənilir. Bəyanatda belə deyilir. Ukrayna prezidenti Zelenski Türkiyənin Baykar şirkətinin rəhbəri Haluk Bayraktarı qəbul edib. Görüş zamanı Ukraynada yeni zavodun tikintisinin təfərrüatları və bir sıra digər layihələr müzakirə edilib. Bu barədə Ukrayna prezidentinin mətbuat xidməti məlumat yayıb. Türkiyənin Baykar şirkətinin baş direktoru Haluk Bayraktar ilə görüşümüzün bir nömrəli mövzusu Ukrayna ordusunun müdafiə qabiliyyətini gücləndirmək üçün gələcək əməkdaşlığıdır, deyə Zelenski vurğulayıb. Zelenski həmçinin qeyd edib ki, dialoq zamanı Ukraynada Baykar zavodunun tikintisinin təfərrüatları və Ukrayna komponentlərindən istifadə etməklə yeni məhsulların istehsalı müzakirə olunub. Bundan əlavə, Zelenski Haluk Bayraktara birinci dərəcəli xidmətə görə ordeni təqdim edib. Macaristanlı tələbələr təhsillə bağlı ehtiyaclarını ödəmək üçün faizsiz kreditlər ala biləcəklər. Bu məlumatı Macaristan hökumətinin mətbuat xidməti yayıb. Bütün ölkədə kreditlərə görə faiz dərəcələrinin artmasına və yüksək inflyasiyaya baxmayaraq belə bir qərar qəbul edilib. Tələbələr faizsiz kredit almaq üçün sentyabrın 30-una qədər müraciət etməlidirlər. Faizsiz tələbə kreditinin məbləği bir semestr üçün 1,5 milyon forintə qədər ola bilər. Bugün faizsiz tələbə krediti məsələsi gənclər arasında ən populyar mövzu olub. Hazırda tələbələrin uzunmüddətli perspektivdə belə kredit almaq üçün müraciət edə bilib-bilməməsi barədə diskussiyalar aparılır. Ağdaşda narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Tədbirlər nəticəsində 8 nəfər saxlanılıb, onların becərdiyi çətənək yollar aşkar edilib.
Ağdaş rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində narkotik tərkibli bitkilərin kultivasiyası, narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin saxlanılmaları istiqamətində növbəti əməliyyatlar keçirilib. 8 nəfər tutularaq məsuliyyətə cəlb edilib. Narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan rayon sakinləri Bəhruz Allahverdiyev, Mərahim Nəbiyev və Mövsüm Məmmədzadə saxlanılıb. Onların becərdikləri ümumi çəkisi 7 kilogram olan çətənək yolları aşkar edilərək götürülüb. Keçirilən növbət əməliyyatlar nəticəsində isə narkotik vasitə və psixotrop maddələrin saxlanılması, daşınması və satışında şübhəli bilinən daha 5 nəfər Mirələn Mustafayev, Kamil Quliyev, Nurlan Qəmbərov, Vüqar Məmmədov və Əlağa Mirağayev saxlanılıb. Onlardan heroin, marihuana və metamfetamin aşkar edilərək dövriyyədən çıxarılıb. Faktlarla bağlı Ağdaş rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Vahid Fəxri, Vüsalə Vəliyeva, Spes Xəbər Ağdaş. 1960-cı illərdə tikilən və 40-a yaxın ailənin yaşadığı qəzalı bina. Sakinlər hər an uçmaq təhlükəsi olan bu binada illərdir qorxu içində yaşayırlar. Söhbət Gəncənin Əziz Nəzarov küçəsində yerləşən 6 nömrəli yataxanadan gedir. Acınacaqlı vəziyyətə əməkdaşımız İlham Məmmədov araşdırıb. Elə. Gəncənin Əziz Nəzarov küçəsində yerləşən 6 nömrəli yataqxana burada yaşayan sakinlərin yuxusunu sözün həqiqi mənasında ərişə çəkib. Tikilinin qəzalı olması bina sakinlərini təhlükə qarşısında qoyur. Divarlar çat, eyvanlar uçuq. Uşaq, qadın, qoca isə real təhlükə ilə qarşı-qarşıya qalıb. Mən buradan düşə bilmirəm. Bax, belə düşsək, bax, belə ehtiyatla düşürük. Çünki dəmir də özümüzlə barabar gəlir. Uçuq, dağıq, qəzalı vəziyyətdə. Yuxarıya bir özünüz baxın. Palkonlarda çıxırsınız, özünüz görürsünüz. Bütün binalarda çox çökmə gedir. Qısa arayış verək ki, bina 1960-cı illərdə tikilib. Təxminən 40-a yaxın ailə üçün nəzərdə tutulub. Başqa sözlə, 200-dən artıq insan yaşayır. Əgər sözü gedən mənzərəyə yaşamaq demək mümkündürsə. Sakinlərin sözlərinə görə dəfələrlə aidiyyəti qurumlara müraciət edilsə də tədbir görən yoxdur. Yerli icra hakimiyyətinin rəsmiləri ancaq boş vədlərlə kifayətlənir. Hamısı qorxub, belə qorxub, qorxaqca, belə durum olar mı? Birinci mərtəbədən dördüncü mərtəbəyə qədər bir neçə yerdən çat gedibdir. Eyvanların daşları öz-özünə tökülür başımıza. Elə biz bura köçəndən deyilə plandadır, qəzalı vəziyyətdədir. Amma bir söz deyən, bir bizə cavab verən, dəqiq cavab verən, məlumat verən yoxdur. Sözü gedən yataqxana binası Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsal Birliyinin balansındadır. Ümumilikdə qurumun tabeliyində 18 yataqxana binası var. Bu binalarında 13-ü tam qəzalı durumdadır. Məsələ ilə bağlı Mənzil Kommunal Təsərrüfatı İdarəsi tərəfindən bildirildi ki, binanın qəzalı durumda olması ilə bağlı Fövqəladə Hallar Nazirliyinə rəsmi rəy verilib. Bu bina Fövqəladə Hallar Nazirliyinin rəyinə əsasən texniki cəhətdən yaşayış üçün yol verilməz hesab edilib. Ancaq həmin binanın su, kanalizasiya və elektrik xətti var. Qaz və istilik təchizatı yoxdur. Odur ki, Gəncədə mövcud olan və qəzalı vəziyyətdə olan yataqxanaların aqibətinə dövlət vəsaiti ayrılacağı təqdirdə həmin binaların sökülərək yenidən tikilməsi həyata keçirilə bilər. Vəsait ayrılarsa yeni bina tikiləcək. İlham Məmmədov, Səbinə Siyablı, Space Xəbər, Gəncə. Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində arxeoloji qazıntılar və yay məktəbi 2 adlı layihəyə başlanılıb. Sentyabrın 15-nədək davam edəcək layihə çərçivəsində könüllülər Ceyrançöl ərazisində yerləşən Ceyrançuxur dərəsində arxeoloji qazıntı və tədqiqat işləri ilə yaxından tanış olacaqlar. Sentyabrın 15-nədək davam edəcək Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində arxeoloji qazıntılar və yay məktəbi 2 adlı layihəyə yüzlərlə könüllü cəlb olunub. Arxeoloqlarla söhbət, görülən işlərlə yaxından tanış olmaq və hətta onlara kömək etmək şansından könüllülər maksimum yararlanmağa çalışır. Arxeologiya, etnografiya və antropologiya institutunun şöbə müdürü, tarix üzrə fəlsəfə doktoru Səfər Aşurovun rəhbərliyi altında görülən arxeoloji qazıntı və tədqiqat işlərinə könüllülər də köməklik edib. Layihə iştirakçıları tarixi məkanda aparılan qazıntı işlərini yaxından izlədikləri üçün xeyli məlumat əldə etdiklərini, biliklərini zənginləşdirdiklərini və qoruq haqqında daha geniş biliyə malik olduqlarını deyirlər. Keşikçi Dağ tarixi mədəniyyət qoruğu doğrudan da çox maraqlı yerdir. Təxmini 2700-2800 il əvvələ aid qayıqlar tapılır buradan. Doğrudan da çox maraqlıdır bunları gözlə görmək, incələmək.
bizim için çok yaxşı olur buraya gelmek. Biz daha çok böyle biliklere sahip oluruq. Neyin ki onları kitaplardan oxuyaq, gözümüzden görmeyimiz, onları izlemeyimiz. Daha hoş oldu bu bizim için. Layihənin keçirilməsində əsas məqsəd mədəni irsimiz olan Keşikçi Dağ Mağaralar Kompleksinin yerli və dünya ictimaiyyətinə daha yaxından tanıdılması, Keşikçi Dağ adının elmi dövriyəyə daxil edilməsidir. Hər gün könüllülər burada bizimlə bərabər qazıntılara iştirak edir. Eyni zamanda onları maraqlandıran, qədim tariximizdən bağlı maraqlandıran sualları cavab istəyirlər. Yəni bu cavablandırırıq onların suallarını və qədim tariximizin öyrənilməsində onlarda çalışırıq ki, maraq oyadaq. Ərazidə kurqanların sayının çox olması gələcəkdə qoruq ərazisində arxeoloji qazıntı və tədqiqat işlərinin davam etdirilməsinə zəmin yaradır. Qeyd edək ki, aparılan arxeoloji qazıntılar nəticəsində son tunç, erkən dəmir dövrünə, eradan əvvəl 2-ci minilliyin sonu 1-ci minilliyin əvvəllərinə aid olan çoxsaylı maddi mədəniyyət nümunələri aşkarlanıb. Vasif Vakifoğlu, Rəşad Əli İskəndarov, Səbinə Siyablı, Space Xəbər, Ağstafa, Keşikçidağ. Bizə ayrılan efir vaxtı başa çatdı. Xəbərlərin saat 17 buraxılışında görüşənə dək hələlik.